Salam, axşamınız xeyir olsun hər birinizin inşallah. Zəhmət olmasa kanala abunə olmağı unutmayın. Panel balığıdır, səhv eləmirəmsə bu. Qonşu sağ olsun, özü üçün almışdı. Mənə də verdi ki, dadına baxım. Mən düzü ilk dəfə idi ki, bu panel balığından yeyirdim. Onu da qeyd eləyim ki, mən balıq yemirəm. Yemirdim daha doğrusu. 2-3 ildir balıq yeməyə başlamışam. Yəni evdə kimdə balıq yeyəndə mən evdən harasa gedirdim, çölə ya bağa gedirdim ki, yəni balığın iyisini götürməyim deyə, götürə bilmirdim. Amma indi balığı sevirəm. Bir də kotlet eləmişdim. Kartof püresi, kotlet, dovğa, onları da paylaşdım videonun sonunda. Zəhmət olmasa kanalımıza abunə olun.